Əziz gözəl müştərilərimiz, hər bir vaxtınız xeyir olsun. Bax belə malot rəngdə, arxaları da bax belə tərtəmiz görürsüz, təmizlənib. 60-ın 60-ı kafellərimiz var. Ürək istəyən müraciət etsin, kvadratı 8 manat. Sonra belə yaşıl qara görürsüz, yaşıl qara çilçilləri olan belə varımızı bu yaşıl rəngdən hardasa yaşıl qaradan çilçil hardasa bir 50-60 kvadrat varımızı çox olar. Hardasa bir 80 kvadrat varımızı ürək istəyən müraciət etsin, kvadratı 8 manatdandır. Liboy rəng, malotsin rənglərdə gördüyünüz arxaları bax tərtəmiz, təmizlənib yığılıb təzə kimi bir şeydir. Kvadratı 8 manat. 12 manat 80 qəpikdir kvadratı hər yerdə. Ürəyin hissəsi təzə kimi 60-ın 60-ı gəlib götürə bilərsiniz. Sonra belə arxası təmizlənmiş qara rəng var. Üstü biraz toz torpaqdır. Yaxından göstərim bu. Qara rəng. Qara rəngdən də hardasa müştərilərimiz, hər bir vaxtınız xeyir olsun. Çəkiliş aprel ayınındır. Kim istəsə 5 mərtəbə binanın üstündən çıxan panellər 5 metr yarım uzunluğudur. 1.20 eni. 1.20-nin 5.50-yə panellər, nasellər çıxacaq. Taxtalarımız da var, istəsiniz deyərsiniz 5-10, 5-15-lər. Çəpərli şifrlərimiz də var. 90-ın 1.90-a yığmışıq. Yəni beton panellər gələn həftə 3-cü günü başlayacaq. Video çəkiliş ayın 25-i günüdür. Video çəkiliş çəkilir. 24-25-i günü aprelin çəkilir. Yəni bu il. Gələn həftənin 3-cü, 4-cü günü başlayacağıq sökməyə. Nasellər kim istəsə 85 manatdan biri 85 manatdan yükləmək bizlikdir. Qaldırıb qoyacağıq maşına gedəcəksiniz. Maşın pulu zad özünüzlükdür. Maşınınızı gətirirsiniz. Birini 85 manatdan qaldırıb qoyuruq maşının üstünə. Yox, kran burada işləyən müddətdə biz bina Salam aleyküm, hər bir vaxtınız xeyir olsun. Əlavə nömrəsi 055 299 55 05. Kim istəsə WhatsApp-da var, gəlib götürə bilər. Bax, 92 metrliyə şifr var, görürsünüz. Təmiz bir xlısdır, qalınlığı 4 ki təmiz, mol qıt gedir. Söküntü skladlarında işlənmişi 7.50-yə, 8-ə, 9-a, 10 manata biz 16-ya veririk. Ürək istəyən müraciət eləsin. Başqa yerlərdə 18 manat, 20 manatdır. Kim istəsə gəlib götürə bilər. Salam aleykum əziz gözəl müştərilərimiz. Xahiş edirəm videomuza like, bəyənmə göndərməyi və paylaşmağı unutmayın. Deməli fermalardır. 40-ın 40-a bax belə kraskalı şəkildə 40-ın 40-a fermalardır. Orta hündürlüyü 80-85 santı, uzunluğu da 5 metrlik fermalardır. Qiymət son qiymətdir. 85 manat. Bir ədədi 85 manat. 5 metr uzunluğudur. Orta hündürlüyü də şeydir 80-85 santı. 15 ədəd var. Ürəyi istəyən müraciət eləsin.